Prezident yanında Bilik Fondunun növbəti Biliyevi Ağsu rayonunda fəaliyyətə başladı. Bilik Fondunun icraçı direktoru Oktay Səmədovun sözlərinə görə, Bilik evlərinin açılması bölgələrdə elmin müxtəlif sahələrinin inkişafına təkan verəcək. Savadlı və intellektual gənclərin hazırlanmasında müstəsna rol oynayacaq. Biz neftdən gələn kapitalı insan kapitalına çeviririk. Bu insan kapitalı zəngin bilikli, dərrakəli, düşüncəli, savadlı olmalıdır. Bilik fondunun da missiyalarından biri ölkə əhalisinin maarifləndirilməsi, dövlətin daxili xarici siyasətinin yerlərdə izahı, Azərbaycançılıq ideologiyasının təbliğidir. Artıq 10-cu bilik evidir ki, bu 4 il yarım ərzində bilik fondunun fəaliyyət göstərdiyi 4 il yarım ərzində yaradılır. Cəmiyyətin daimi inkişafa meyilli olduğunu nəzərə alaraq, Ağsudakı bilik evində də kurslar, dərnəklər və digər bu kimi tədbirlər təşkil ediləcək. Burada kitabxana fondunun yaradılması ilə yanaşı, fasiləsiz təhsil sisteminin tətbiqinə də başlanılacaq. Biz çalışacağız ki, yerli əhali də xüsusilə gənclərimiz bu bilik evlərindən bəhrələnsinlər. Müsabiqələrin keçirilməsi, dəyərli masaların, kitab təqdimatlarının, müzakirələrin keçirilməsi planlaşdırılıb. Eyni zamanda elmi turlar təşkil edəcək. Nə yaxşı olardı ki, yerli gənclər öz diyarları, öz yurdları, öz bölgələri haqqında bilgilənsinlər. Prezident yanında Bilik Fondunun hazırda Nardaran, İsmaillı, Oğuz, Qax, Ağda, Şəmkir, Astarada bilik evləri, eləcə də Qarabağ və Axstafa regional bilik evləri fəaliyyət göstərir. Elmir Həsənov, Aqil Əsədov, Ağsu.